Müqəddəs Ramazan bayramı ilə əlaqədar bugün səhər Azərbaycanda fəaliyyət göstərən məscidlərdə bayram namazı qılınıb. Yüzlərlə paytaxt sakininin qatıldığı bayram namazında dualar edilib, Ulu Tanrıdan mərhəmət və əmin-amanlıq və ruzi bərəkət dilənilib. Təzəpir məscidində qılınan namazda Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allah Şükürpaşazadə də iştirak edib. Şeyxülislam bütün müsəlmanları, o cümlədən Azərbaycan xalqını Ramazan bayramı münasibəti ilə təbrik edib. Aygün Həsənova, Vüsal Vidadoğlu, Hümmət Məmmədov, Azərtac.